1-ci TV təqdim edir. Musiqi haramdırmı? Musiqinin bütün növləri haram deyil. Musiqi e, şər, müəyyən şərtlərlə haram sayıla bilər. Yəni insanı e, insanlıqdan çıxaran bayağı e, məzmunsuz, mənasız musiqiləri din insana yaraşdırmır. İnsan hər bir şeyə qulaq asa bilməz. Bilirsiniz, biz fikir verirsiz, yediyimizə diqqət edirik ki, xarab olmasın, keyfiyyətli məhsullar olsun, pis qoxu verirsə on ondan imtina edirik. İnsanın ruhunun da qidası əhəmiyyətlidir. İnsan diqqət etməlidir ki, ruhuna nəyi daxil edir. Yəni əslində bizim o dinlədiyimiz, eşitdiyimiz şeylər bizim ruhumuza e, sirayət edir və ona görə də e, musiqi bəzən insan ruhunda öldürücü bir təsir ola bilər, zəhərləyici təsir ola bilər. Amma musiqi dəyərləri çatdırarsa, dəyərlər dildə de, mütləq Allahdan oxumaq nəzərə tutulmur. Yəni insan ruhunu oxşuyur, insana mənəvi zövq yaşadırsa, bu kimi musiqiləri dinləməyə heç bir qadağa yoxdur ki, guya oynadan musiqi Rəqs edən musiqi e, haram. Rəqslə bağlı e, bəli, bəzi görüşlər ümumiyyətlə rəqsi e, qadağan edir. Rəqs insana yaraşdırmır. Amma e, bu mütləq deyil. Evet. Müəyyən şərtlərlə rəqs etməyə də kişinin kişinin yanında, qadın, qadının qadının evet. yanında rəqs etməyə icazə verən görüşlər də var. Məsələlər biraz mübahisəlidir, ya, çünki fərqli baxışlar var. Burada birin üzərində dayanmaq olmaz, biraz da məsuliyyətli məsələdir. E, amma hər bir halda musiqinin məzmunu əhəmiylidir, e, mahiyyəti əhəmiylidir, fəsada insanı sürüşlətməyən, əxlaqsızlığa yönəltməyən, e, belə deyirlər, ihudə e, mənasız bəzən fikirlərsiz və bayağı sözləri olmayan musiqiləri dinləməyə ümumi ümumilikdə belə gətirsək, dinlətdənd kənardadır. Yəni bayağı musiqi, soyuqoqluğu. Və elə o mənada deyirəm ümumiyyətlə.